Dünyada Ermənistan adlı bir bəla var və bu bəlanın hədəfi yalnız Azərbaycan deyil, həm də bütün türk dilli dövlətlərdir, türk dünyasıdır. Əlbəttə ki, yalnız Ermənistan yox ha, həşərat kimi bütün dünyaya yayılan ermənilərin hamısı birləşsə belə, türkün gücü qarşısında xırda milçək təəssüratı yaradar. Söhbət onda deyil. Söhbət ondadır ki, Ermənistan bugün iri dövlətlərin əlində alətdir və bu dövlətlər türk dünyasında hər hansı terror, təxribat törətmək istəyəndə, türk birliyinə zərbə vurmağa çalışanda maşa kimi məhz Ermənistandan yararlanır. Niyə? İlk növbədə ona görə ki, Ermənistan tarixin olduğu kimi bugün də müstəqil dövlət deyil. İkincisi isə Ermənistanın yaxud ermənilərin türklərə qarşı patoloji nifrəti var. Və bugün türk dünyasının birliyi, güclənməsi Ermənistan üçün qorxulu yuxu təəssüratı yaradır. Odur ki, əsas məqsəd bu birliyin güclənməsində nəyin bahasına olursa olsun mane olmaq, imkan verməməkdir. Bəs Zəngəzur dəhlizi adı gələndə haylar nəyə görə dəliyə dönür? Cavab çox sadədir. Zəngəzur dəhlizi bütün türk dünyasını birləşdirəcək. Zəngəzur dəhlizi bütün türk dünyasının birliyini yalnız siyasi deyil, həm də sosial-iqtisadi baxımdan daha da gücləndirəcək. Prezident İlham Əliyevin hələ 2021-ci ilin 26 oktyabrında Zəngilanda dediyi kimi. Bugün burada Zəngilanda olarkən, təbii ki, Zəngəzur koridoru haqqında biz danışmasaq düzgün olmaz. Zəngilan, Şərqi, Zəngəzur bölgəsində yerləşir və buradan keçən Zəngəzur koridoru bütün türk dünyasını birləşdirəcək. Və həm Azərbaycan, həm Türkiyə Zəngəzur koridorunun gerçəkləşməsi üçün əməli praktiki addımlar atır və əminəm ki, bu addımlar yaxın gələcəkdə öz bəhrəsini verəcəkdir. Lakin bu gələcəyin reallaşması üçün yalnız dəmir yolunun, avtomobil yolunun çəkilməsi kifayət etmir. İnfrastruktur yaradılmalıdır. İnsanlar doğma yurdlarına ən qısa zamanda geri dönməli. Onların təhlükəsiz həyatı təmin olunmalıdır. Bugün Prezident İlham Əliyev məhz buna çalışır. Hazırda Qarabağ və Şərqi Zəngəzur sözün əsl mənasında böyük tikinti meydanına çevrilib. Hazırda bir çox strateji layihələr icra olunur. Bəzi dost ölkələr dəstək proqramlarında iştirak edir. Qardaş Türkiyə şirkətləri də podratçı kimi bir çox infrastruktur layihələri həyata keçirirlər. Təkcə onu deyək ki, bugünə qədər türk şirkətləri ilə imzalanmış kontraktların dəyəri 3 milyard Amerika Birləşmiş Ştatları dollarından çoxdur. Bundan başqa, işğaldan azad edilmiş Füzuli rayonunda Özbəkistan məktəb, Qazaxıstan isə yaradıcılıq mərkəzi tikir. Yaxın zamanlarda yaradılan Azərbaycan-Özbəkistan İnvestisiya Fondu və Azərbaycan-Qırğız İnkişaf Fondu da Qarabağın bərpası prosesində faydalı rolunu oynaya bilər. 2020-ci ildə Qarabağ və Şərqi Zəngəzurun Ermənistan işğalından azad olunmasından sonra Azərbaycan bu ərazilərdə geniş miqyaslı yenidən qurma işləri aparır. Azərbaycan Ermənistan tərəfindən tamamilə dağıdılmış böyük ərazilərə həyatı yenidən qaytarır. Biz sıfırdan 9 yeni şəhər və birinci mərhələdə 300-dən çox kənd və qəsəbə qururuq. Bu, milli hökumət tərəfindən post-münaqişə dövründə öz maliyyə resursları hesabına həyata keçirilən nadir və misli görünməmiş bir yenidən qurma modelidir. Keçmiş məcburi köçkünlərin öz doğma yurdlarına dönüşü üçün böyük qaydış proqramının icrasına başlamışıq.